Bugün 17 oktyabr tarixində E-Media qrupun təşkilatçılığı ilə Azərbaycan Respublikasının Dövlət Müstəqilliyi günü və Azərbaycan Prezidenti İlham Əliyev cənablarının Qarabağ Azərbaycandır nida şüarı altında qapalı tədbir keçirilib. Tədbirdə millət vəkilləri, ictimaiyyət nümayəndələri, sənət adamları, QHT və media nümayəndələri iştirak ediblər. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə açıq elan olunub. İlk öncə çıxış edən tədbirin təşkilatçısı E-Media qrupun rəhbəri tədbirin mahiyyəti haqqında tədbir iştirakçılarına məlumat verib. Daha sonra iştirakçılarda millət vəkilləri, ictimaiyyət nümayəndələri və digər qonaqlar tədbir haqqında fikirlərini bildiriblər. Dövlət müstəqilliyinin əldə edilməsi xalqımızın ən böyük nailiyyətlərindən biridir. Əldə edilmiş müstəqilliyin vətəndaş birliyinin, həmrəyliyinin, sabitliyinin qorunub saxlanması, Azərbaycan müstəqil dövlət olaraq dünya dövlətlər arasında rolunun və nüfuzunun möhkəmləndirilməsi məhz ümumilliklə Hikmət Əliyevin abi ilə bağlıdır. Möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin rəhbərliyi adı altında regionun lider dövləti kimi beynəlxalq nüfuzunu və iqtisadi qüdrətini artıran ölkəmizdə iqtisadiyyatı dinamik inkişafı təmin. Hörmətli millət vəkillərimiz, yəni layihələrimiz budur və layihələr çoxdur açıq. Yəni ki, ilin sonuna kimi nəsimi layihəmiz də var. Bəs bu cənab prezidentin sərəncamına əsasən bu ilə uyğun formada böyük bir nəsimi layihəsi işıq üzü görəcək bu dekabr ayında. Və ili bununla yekunlaşdıracaq. Bu tədbirin belə deyim mövzusu bu mövzuda biz bura yığmışıq, bu insanları dəvət etmişik. Ətrafımızdakı insanları və gəncləri vətənpərvər ruhlu bir layihələrə dəvət edərək onlarda bu hissləri oyatmağa çalışırıq. Bu bəli noyabrda, dediyimiz 9 noyabrdakı bayraq günü və Qarabağ Azərbaycandır. Bu iki adla yürüş olacaq. Bu günləri hər bir Azərbaycan vətəndaşı üçün qorulur. Çünki bu günləri Azərbaycanın müstəqilliyi gününün növbəti günüdür. Mən tam əminəm ki, bu günü biz yüz illər bundan sonra da qeyd edəcəyik. Sonra Azərbaycan müstəqilliyini əldə etdikdə yenə də ilk illərdə həmin çətinliklərlə rastlaşdıq. Fərdimizin xatirində həmin illərdə hansı xalqlı vəziyyət yaranmışdır. Bu da ondan irəli gəlir ki, həmin illərdə hakimiyyətdə olan insanların naş olması, siyasətdən siyasi iradələrinin zəif olması artıq ikinci dəfə müstəqilliyimizi itirmək üzrədir. Ancaq mətin Azərbaycan xalqı bu sınaqlardan tarixən qalib çıxdı. Azərbaycan öz dövlət müstəqilliyi qoruyub saxlaya bildi. Sonra Azərbaycanı demək olar ki, xaosdan, vətəndaş müharibəsindən xilas elədi və Azərbaycan müstəqil bir respublika olaraq öz yoluna davam elədi və indi də onunla davam edir və daha böyük uğurlara doğru gedirik, istər sosial, istər siyasi sahədə dağlansın. Və mən məhz Qarabağ həsr elədiyim kompozisiyam orada səslənsin. Sadəcə mən bu kompozisiyanı heç kimə yəni göstərməmişəm, dinlətməmişəm. Sadəcə gözləyirəm ki, tezliklə bizim bayrağımız Qarabağda dalğalansın və mən məhz bu kompozisiyanı orada səsləndirim və orada onun möhtəşəm filmini, klipini də orada çəkdim. Çox sağ olun. Tədbirdə iştirak edən Ümid TV Azərbaycan kanalının əməkdaşının suallarını millət vəkilləri Eldəniz Səlimov və Aydın Mirzəzada cavablandırıb. E-Media qrupuna təşəkkürümü bildirirəm. Həqiqətən çox yüksək səviyyədə hazırlanmış bir tədbir idi. Həm gənclərimizin maarifləndirilməsi, həm bugünkü gündə bizim qeyd edirik Respublikamızın dövlət müstəqilliyi növbəti günündür. Təbii ki, bu hər bir Azərbaycanlı üçün qürurlu bir bayramdır. Mən bir daha yaşam mələdiyyəm. Cənab Prezidentin Soruçdakı çıxışı ilə bağlı, Qarabağ Azərbaycan bununla bağlı fikirlərini öyrənmək istəyirdi millət vəkili kimi.
mən bayaqlar tədbirdə də çıxış edən zaman bildirdim ki, istər Suçidə, istər Aşqabadda cənab prezidentin fikirləri ilk öncə çox güclü siyasi iradə lazımdır. Cənab prezidentin vətənpərvər olması, cənab prezidentin siyasətinin güclü olmasının bariz nümunəsidir. Mən onu demək istəyirəm ki, təbii ki, cənab prezident onu söylədi ki, Qarabağ Azərbaycandır və bu bizim üçün çox qürur vericidir. Əgər möhtərəm prezidentimiz söylərsə ki, Qarabağ Azərbaycandır, deməli, ondan xəbər verir ki, yaxın gələcəkdə Qarabağ Azərbaycan olacaqdır. Çox sağ olun. Sağ olun. Media sahəsində özünün çəkisi, özünün hörməti var. Dövlət müstəqili günümüzün müvasitəsi ilə bir tədbir keçirilməsi çox əhəmiyyətlidir. Böyük və nüfuzlu bir auditoriya ilə toplanmışdı və çıxış edənlər 18 oktyabr 1991-ci ildə dövlət müstəqili haqqında konstitusiyanın qəbul edilməsini çox yüksək qiymətləndirir. Bu cür tədbirlər bizim tariximizi daha yaxşı öyrənməmizə, gənc nəslin azərbaycançılığa, müstəqilliyimizə daha çox bağlanmasına və eyni zamanda bir cəmiyyət qətiyyətimizi ortaya qoymağa kömək edir. Mən təşkilatçılara təşəkkür edirəm. Bu cür tədbirlər vaxtaşırı və daha çox keçirilməlidir. Sonda arzu edirik ki, Azərbaycan prezidentinin Qarabağ Azərbaycandır nida şuarı qısa zamanda Qarabağımızın azad olunmasının qələbə şuarına çevrilsin. İlqam Cəbiyev, Səbuhi Eltonlu, Ümid TV Xəbər.